Ötən gün Rusiya qoşunlarının Ukraynanın Xarkov vilayətinə raket zərbələri nəticəsində həlak olanların və yaralananların sayı dəqiqləşdirilib. Vilayət prokurorluğunun məlumatına görə hücumda 6 nəfər həlak olub, 92 mülki şəxs xəsarət alıb. Hücum qurbanları arasında 14 yaşlı qız da var. Həmçinin zərər çəkənlərdən 21-i az yaşlıdır. Uşağın cəmi 14 yaşı vardı. Onun bütün həyatı qarşıda idi. Atasını yenicə itirmişdi. O, Donetsk vilayətində itkin düşüb. Ondan xəbər gözləyirdik və bu hadisə oldu. Bu necə mümkün ola bilər? Axı bu uşaqlardır. Rusiya qoşunları Xarkova, Belqraddan 5 aviasiya zərbəsi endirib. Nəticədə 12 mərtəbəli yaşayış binasının yuxarı hissəsi dağılıb. Donetskdə isə Rusiya hərbiçiləri Çasovyar şəhərini atəşə tutub. Mərmilər çox mərtəbəli və fərdi evə düşüb. Yerli icra orqanlarının məlumatına görə hücum nəticəsində azı 5 nəfər həlak olub. Kiyevə gecə ərzində atılan bütün dronlar isə havada vurulub. Ukrayna ordusu isə Belqradı vampir raket sistemindən atəşə tutub. Nəticədə 5 nəfər həlak olub, 50-dən çox mülki şəxs yaralanıb. Vilayətdə 15 çox mərtəbəli yaşayış binası və 50-yə yaxın avtomobilə ziyan dəyib. Bir minik avtomobilinin tamamilə yandığı bildirilir. Döyüşlərə gəlincə, Rusiyanın Su-34 bombardımançı təyyarəsi Ukrayna Silahlı Qüvvələrinin Kursk vilayətində cəmləşən kamuflaj edilmiş texnika və canlı qüvvəsini məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi bildirib və əməliyyatın görüntülərini yayıb. Bundan başqa, Rusiya Müdafiə Nazirliyi Ukraynanın Sumi vilayətində silah anbarına və hava desant qüvvələri bölməsinə İskəndər raketi ilə zərbələr endirildiyini göstərən görüntülər yayımlayıb. Həmçinin məlumat verilib ki, Suminin cənub-şərqində növbəti raket zərbəsi bir neçə hərbi maşını sıradan çıxarıb və Ukraynanın 80-ci ayrı-ayrı desant hücum briqadasının 35-ə qədər hərbçisi məhv edilib. Kurskdan söhbət düşmüşkən, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Ukrayna Prezidenti Volodymyr Zelenskinin Kursk vilayətinə hücum mübadilələr üçün lazımdır fikrinə münasibət bildirib. O deyib ki, Rusiya öz ərazisi ilə bağlı danışıqlar aparmayacaq. Statın sonu. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər.